Hər vaxtınız xeyir, dəyərli seyircilər. Mən bugün sizin hamınızı təbrik edirəm. Demək olar ki, bundan xoş gün, bundan gözəl həz mən ağlıma gətirə bilmirəm ki. Biz 200 il idi ki, demək olar torpaqlarımızı itirə-itirə gəlirdik və sentyabrın 27-sindən artıq torpaqlarımızı ala-ala gəlirdik. Bu çox böyük bir bayramdır, çox böyük bir sevincdir. Bu işdə Allahıma min şükür ki, bugünü bizə göstərdi. Yerdə bizim əskərlərimiz, başda Ali Başkomandan Canab İlham Əliyev olmaqla bugünü bizə göstərdilər. Allahıma min şükür, biz bugünü gördük. Bilirsiniz, bu Qarabağ nəinki Qafqazın, mən deyərdim, bəlkə də bütün bu regionun bir incisiydi. O özümüzə qayıtdı bizim. Amma nə gündə qayıtdı? Eybi yox, düzəldərik. Hər şey sahmana salarıq. Bizim çıxışma başlamışdan qabaq, əsas çıxışma başlamışdan əvvəl. Mən istəyərdim bir məsələni deyim ki, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onlar bizim hamımızdan üstündürlər. Yuxarıda dururlar onlar. Namiq Kemal'ın bir şiirinə mən istəyərdim başlayayım. O Namiq Kemal deyir ki, şəhidlik son rütbəsi də əskərin. Yəni, bundan artıq rütbə yoxdur. Bu, ən yüksək rütbədir. General Polkovnik Marshaldan da yüksək bir rütbədir ki, bu rütbəni Allah verir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün yaralılarımıza Allahdan şəfa diləyirəm. Sağılıb sıralarımıza qayıtsınlar. Əskərlərimizə də güc, qüvvət, bükülməyən biləh arzulayıram. Yenə deyərsiniz ki, mən türk poeziyasına keçirəm. Bilirsiniz ki, türkçülük, turancılıq mənim qanımdadır. Ziya Göyalp'ın bir poeması var, Qızıl Alma. Deyir, əskər namaz qılıyor, yarın savaşdır. Əl açıb göylərə, ya Rəbbim, diyor. Sən məni məmləkətim qarşımda çöktürmə, sən məni sındırma. Əgər böyrü olursa, bu kafam vətənə fəda olsun. Bu çox böyük sözlər, bunlar gəlişə gözəl sözlər deyil, bunlar pafos deyil, bunlar çox gözəl sözlərdir ki, əskər namaz qılır və Allaha əl açıb deyir ki, sən məni millətim qarşısında sındırma. Və Allah bizi millətimizin qarşısında sındırmadı, əskərlərimizi sındırmadı, çöktürmədi. Biz Şuşanı aldıq, dalı gəlsin. Amin. Bilirsiniz, bu 28 il biz Şuşasız qaldıq. Demək olar, 28 il hər şeyə biz dözdük. 28-də bir hər şeyi gördük. Bəlkə də biz 28-də bundan qabaq belə məsələlərin olmasına necə deyirlər, olmazdı, əgər biz içimizdəki xainlər olmasaydı. İçimizdə xainlər çox idi. Bəlkə də bizim irəli getməmizə də mani olurdular. Xainlər çoxdur. Bugün də xainlər var içimizdə. Amma buna baxmayaq, Ali Başkomandanımız öhdəsindən gəldi, bütün xainləri susturdu və irəli getdi. Və yenə gedəsi irəli, Allah qoysa. Və bu işdə sözsüz ki, canı canımızdan, qanı qanımızdan, dili dilimizdən, dini dilimizdən olan türk qardaşlarımız bizə mənəvi dəstək oldular. Düzdür, hərçənd Moskvaya baxırdıq. Moskvada deyirdilər, güya türk terroristləri, ondan sonra güya ki, Suriyadan, Livandan gəlirdilər, güya yardımcı olurdular. Bilirsiniz, Cənab prezident dedi ki, mənə faq göstərin. Kim gəlib? Livandan kim gəlib? Suriyadan kim gəlib? Faq göstərin. Faq yox idi. Bunların bir faqları var idi. Narışkin deyib. Narışkin çox şey deyə bilər. Bilirsiniz, bu böhtan atmaq bütün millətlərin əlindən gəlir. Mən bir şey bilmək istəyirdim. Görəsən, o devrin narışkini ki, gəlib bizim torpaqlarımızı alırdılar və o devrin narışkini niyə səsini çıxartmırdı? Nəyə görə o devrin Makronun səsini çıxartmırdı? Bizim torpaqlarımızı alındı, bizi qovanın torpaqlarımızdan. Nəyə görə onda heç bir səs çıxartmırdı? İndi dünya bu saat barbar bağırır. Deyir ki, Azərbaycanlılar erməniləri qırırlar, irəliləyirlər, əzəl torpaqlarını alırlar və o zaman nəyə görə bunu deyən yox idi? O zaman biz yanırdıq. Öz sazımızda qovurulurduq, haqq səsimizi eşidən yox idi. Və Rus bizə bir necə deyərlər, bu erməni, mən danışasıyam, insan olmayan yarım vəhşi bir tayfanı bizə caladı 200 il bundan əvvəl.
bizə caladı və biz bunlara bizim əlimizdən torpaq aldı verdi bunlara 9000 kvadrat kilometr və ondan sonra bunların necə torpaq iddiası başladı. Təsəvvür edin ki biz bunlara torpaq verəndə öz ərazimizdə bunlar gözü qıpıq bir tayfi idilər. Gözü qıpıq. 9000 kvadrat kilometr bunlara biz yer verdik. Amma heç ağlımıza gələ bilməzdi ki, Azərbaycan ən gözəl yerlərində bunları biz məskunlaşdırmışıq. Bunlar gəldilər. Və təsəvvür edin ki, biz bunlarda heç zaman ağa işi olmuyor. Bunlar həmişə nökər işinə məşğuldu bunlar. Bunlarda ən yüksək ağa işi olub dərzilik. Ondan yuxarı çıxmayıblar. Canı canımdan, dili dilimdən, dini dilimdən olan öz Azərbaycanım aşağı təbəqədəndirsə, mənə qardaşdır. Amma məndən olmayan axı mənim qardaşım ola bilməz. Bunlar ömrü boyu daş yonan, pinəçi, dərzi, dəllək, başqa şeydən kənara çıxmayıblar. Və bunlarda heç zaman ağa iş olmayıb. Bir erməni mənə göstərə bilməzsiniz ki, bunlarda zərgər işi olsun. Heç zaman bunlar olmayıblar. Heç zaman ən aşağı nökər işini bunlar görürlər. Və biz bunlara qardaş dedikcə bunların ayağı yer aldı. Və biz bunların qabağıcına çox getdik. Mən hər çıxışımda heç kimin bostanına mən daş atmamışam. Həmişə mən deyirdim ki, mənim dilimi bilməyənlər məndən deyil. Var idi içimizdə. Azərbaycan pasportu daşıyırdı, dilimizi bilmirdilər. Mən girmişəm ki, həyat yoldaşı, anası, arvadı, nə bilim kimi, qaynanası, erməni olan bizdən deyil. Onları biz rəvaz verə bilməliyik, onlar bizə istədiyi kimi danışsınlar. Həmişə bunu demişəm və bunun başqa səmtər yönəldənlər olurdu. Başqa cür də bunun başa düşənlər olurdu. Bilirsiniz, mən bugün bu hadisənə görə Türk bayraqlarını görəndə məndə bir necə deyirlər, ruh yüksəkliyi, həmişə olduğu kimi ruh yüksəkliyi əmələ gəlir. Mən bir qədər haşiyə çıxmaq istəyirəm. Mənim 5 yaşım var idi, 5-6 yaşım var idi. Rəhmətli atam mənə həmişə beynimə yer edərdi, bir şeiri deyərdi ki, bunu yaddan çıxartma. Kür araz coşduqca, Tunay itil daşdıqca, itil yəni Volqa çayıdır. Bizim ayılızlı bayrağımız dalğalanacaq, türklərimiz söylənəcək. Və mən 5-6 yaşımdan bir arzunla yaşayırdım, bir ideya var idi məndə ki, 5-6 yaşım vardı həqiqətən, məktəbə də getmirdim. Bizdə nə zamansa BTŞ yaranmalıdır. Bir dəfə mən bu Azadlıq kanalına müsahibə verəndə mənə sual verdi ki, həmin qız, müsahibəçi qız, BTŞ nə deməkdir? Dedim ki, Birləşmiş Turan Ştatları. Yəni biz Uyğurustandan tutmuş Adriatik dənizinin sahillərinə qədər. Bizim yarım milyardlıq Türk dövləti yaranmalıdır. Və mən o zaman deyirdim, heç bilmirdim, atamdan keçmişdim. Atam mənim beynimə girirdi ki, bəli, deməli, bizim mədəniyyət mərkəzimiz olmalıdır Təbriz, sənaye mərkəzimiz olmalıdır Bakı, siyasi mərkəzimiz olmalıdır bizim Ankara və BTŞ yaranmalıdır. BTŞ. Onu da sən çalış, yarad. Mən də atamın ruhu qarşısında deyirəm, mən yaradır bilmədim. Ömrüm çatmadı, amma məndən sonra gələn nəvə nəticələrim yəqin ki, BTŞ-nı yaradarlar. Həmişə bu uğurda mən çalışmışam. Türkçülük, millətçilik, bu həmişə mənim qanımdadır, canımdadır, ruhumdadır. Həmişə bunu mən təbliğ eləmişəm. Bilirsiniz ki, mən 4 ölkədə səfir işləmişəm. Uzun müddət, bu böyük bir necə deyirlər, işdir, böyük təcrübədir. 17 ilə qədər səfir işləmişəm mən. Mən Pakistana çıxmaq şərtində, mən dünən yoxsuran bir yazı yazmışdım, 525-ci qəzetdə çıxmışdı ki, biz tək deyilik. Mən Pakistanda işləyən vaxtda mən təkliyimi hiss eləmədim. Gördüm ki, Pakistan, dini dinimdən olan Pakistan, necə bizə arxadır. Amma 3 ölkədə ki, mən ondan sonra İsveçrədə, Moldovada, Belarusiyada işləyən vaxtlarda mən hiss edirdim ki, münasibət tamam başqa cürdür. Və o zaman mən hiss edirdim ki, məğlub xalqa heç kim hörmət eləmir. Mən məğlub idim, məğlub xalq idim. Mən bildim ki, mənə hörmət eləyən yoxdur. Mən hörmət eləyənlərə bir diplomat kimi, bir etika xatirini, amma basılmış ölkənin səfiri idim. Məğlub ölkə heç kim hörmət eləmir. Mənim yadıma gəlir 1982-83-cü ildə özürsüm Əfqanistanda olanda artıq Sovet qoşunları, Rus qoşunları 3-4 ildə girmişlər Əfqanistana. Və dedilər ki, Əfqanlarla mən söhbət edirdim, deyirdilər ki, 2-3 il bizə heç kim yardım eləmirdi, özümüz vuruşurduq. Külüncünlə, belinlə, ondan sonra gördülər ki, üpəsəbə yatmıq, dünya bizə kömək eləməyə başladı. Və o zaman artıq 85-ci ildə, 86-cı ildə Rus qoşunları dedi ki, biz çıxırıq artıq. Bizdən işiniz olmasın, çıxırıq. O zaman Əfqanların bir başçıları var idi, Hikmətyar, Gürbəddin Hikməti. O dedi ki, qıra-qıra girmişsiniz, qırla-qırla çıxasınız siz. Necə ki, ermənilər qıra-qıra girmişdilər, daha doğrusu Rusun əli ilə bizi qıra-qıra girmişdilər, qırla-qırla çıxmalıdırlar. Və bu uğurda mən bütün əskərlərimizə
Güz arzulayıram, qüvvət arzulayıram. Dün hemen baxıram televizora, belə bir şeye göstərirlər. Bizdən də mənə çıxış edirlər. Bizim bəzi ziyalılarımız bir söz deyirlər. Deyirlər ki, erməni teröristləri. Mən bu sözlə qəti barışa bilmirəm. Necə erməni teröristləri? Bu nə deməkdir? Erməni ermənidir. Neçə il bundan əvvəl bizdə metronu partlatdılar. Onlarla adamımızı öldürdülər. Biz də erməni demədik erməni teröristləri, teröristlər dedik. Avtobusu partlatdılar, yenə də teröristlər dedik. Erməni sözünü bura biz calaşdırmırıq. Erməni başdan ayağa teröristdir. Bilirsiniz, biz heç bir zaman gələcək nəsilə özümüzdən sonra problem qoymalı deyilik. 2 yaşında, 3 yaşında, yeni doğulan uşaqlara problem qoymalı deyilik. Biz ermənilərlə heç bir əlaqə yaratmalı deyilik. Nəinki muxtariyyət, heç bir şey olmaz. Bunlar hər 30 ildən bir torpaq istəyirlər. Hər 20 ildən bir torpaq istəyirlər bunlar. Bilirsiniz, bu, elə ki, bunlar 20-ci ildə torpaq verdik bunlara, bunlar 30-cu ildə torpaq aldılar bizdən. 33-cü ildə bütün Zəngəzuru toponimdən sildilər. 52-ci ildə səhv eləmirəmsə, bunu artıq gizlədiblər, tarixdə də yoxdur. Biz 2-3 min hektar deyəsən, ya Naxçıvan tərəfdən bir qədər də Qarabağda torpaq verdik. 82-ci ildə nəhayət ki, təsəvvür 82-ci ildə bunlar yenə torpaq aldılar bizdən, Qazaqdan torpaq aldılar. 5 min hektar. O zaman Nazirlər Soveti yox idi, Nazirlər Şurası var idi. Nazirlər Şurasının sədrinin mavinin var idi, Şamil Rəsizadə. Arvadı erməni idi. Və bu gedir Qazağa, maşından düşən kim ilk sözü boldur. Arvadı erməni daxil. Bari, Vansek bunlara. Və orada bunu torpağa çığırda-çığırda alırlar bizdən. Verirlər ermənilərə. Burada bunu döyürlər Azərbaycanlılar. Ayağın sınır, nə olur, qayıdıb gəlir. 82-ci ildə baş vermişdir bu hadisə, təsəvvür verirsiniz. Üstünə ötdü 6 il, 88-ci ildə torpaq istədilər yenidə bizdən. Həmiş torpaq alırlar bunlar, gediblər. Torpaq istəyirlər. Və nəhayət ki, biz sentyabrın 27-sindən sonra nöqtə qoyduq. Bilirsiniz ki, açıq danışaq, sentyabra qədər hamımız ümidimizi itirmişdik. Deyirdi ki, lozunqdır, bəlkə də olmadı, amma sentyabrın 27-sindən sonra özünü göstərdi ki, yox. Biz döyüşməyə də qadırıq, vuruşmağa da qadırıq, intiqam almağa da qadırıq. Bəli, intiqam isə yaşamaq lazımdır və yeniləşməkdə olan gənclərə baş salmalıdır ki, bizim əbədi və əzəli torpağımız, əbədi əzəli torpaq düşmənimiz ermənilərdir. Bunu biz deməliyik bunlara. Bilirsiniz, bəzən deyirlər, politologlar deyirlər ki, əzəli və əbədi düşmən yoxdur. Var. Baxın, Çinlə Türkü götürək. Bizim eramızdan əvvəl bunların düşmənçiliyi olub, bugünə də davam edir. Arada sərhəd yoxdur, bir şey yoxdur. Amma Uyğurların başına oyun gətirirlər. O intiqam yaddan çıxartmırlar bunlar. Biz heç bir zaman bizim başımıza gətirilən bəlaları yaddan çıxarda bilmərik. Baxıram, erməni saytında bu göstərirlər ki, Qarabağdan qovulanlar gəlib yataqxanada qalırlar, nə bilim, ucuz mehmanxanada qalırlar, məktəblərdə yatırlar, gecəlirlər. Bilirsiniz, elə bil ki, mən ürəyimə su çiləndi bunu görəndə. Nəyə görə? Çünki bizim başımıza elə siz oyun gətirmişsiniz. Bizi qovmuşsunuz qışın günündə. Biz qaçmışdıq, harada gəldi, gecəliyirdik. Biz yox, yəni Qarabağlılar, öz torpağımızdan, Ermənistandan siz bizi qovmuşdunuz. Bəs bilmirdiniz ki, bu merandır, bu geri qaydasıdır və qayıtdı. Öz başınıza gəldi sizin və gələsidir də. Amin. Yenə deyirəm, Allah şəhidlərimizə rəhmət eləsin. Allah necə də yaralılarımıza şəfa versin. Qoşunlarımıza, əskərlərimizə güc versin. Allah bizə yar olsun. Ali Başkanlığımıza yar olsun. Deyəcəyim bu qədər.